kanala abone olmağı və bildirişlər açmağı unutma. Bölüm finalı. Salam dostlar, mən Trigintaseptim və Trigintaseptim. Başqa hansı kanalda olacaq da, yəni başqa hansı kanalda olacaq? Və heç nə, salam qonşi, oyunun finalıymış. Bəli, çoxdandır qalıb orada. Heç nə, biz də hansısa otaqdayıq, daha doğrusu axırıncı dəfə yadımdadır ki, podvala girmişdik. Bəs niyə buradayıq? Maraqlı sualdır. Bu dəfə yadımda qalıb ki, bu nədir la? Çıxa bilirik, bu nədir? Çıxdamıq. Oy, sənin... Sənin gözünü çıxardar, amma belə baxma. Bu dəqiqə balacaykən ağzına lüt tullanacağım. Bu nə? Toyuq səsiydi çıxart. Oy, bilə, Pardon, əsəbləşmə. Ah, evi belinə çıxarıb. Ala, evi tikə-tikə belinə qaldırdı, va. Oy, bilə, nə boydadır? Ala, bizi görürsən sən. Hə, görürmüş. Böyrəyi tutdu deyəsən. Heç nə, bu oldu İlbiz. Bu oldu İlbiz. Hə, nə oldu? Görmür bizi deməli. Belə çıxır ki, görmür. Nə eləmək lazımdır burada ümumiyyətlə? Bəs niyə çıxmıram? Niyə çıxa bilmirəm? Əydi, mən burdan haradan gedim? Hara gedim? Nə eləyim? Bu bilət. Belə oyun olar ala. Şəhər boyda oldu uğraş. Hara gedim, nəyə gedim, necə gedim? Top var burada. Topu hər ehtimala qarşı götürür lazım olar. Mən stol görürəm. Deyəsən burdan tullanmaq lazımdır azaz. Hə, nədir? Amıx, görmüsən məni məncə sən. Hə, yox, görmürmüş. Biz də iki dəfə tullanmağa açmışıq, keçən dəfə yadınızdadır da sizin yəqin ki. Hə, bu nədir? Nədir bu? Nə vardım? Nə oldu la? Qatar. Oy, bilə. Mən də fikirləşirdim ki, qatar düşəcək, qatarla gələcəm, o evə gələcəm. Nax, baxlava. Tak, deyəsən, qonşu bizi tutmur və görmürüm, ümumiyyətlə. Onsa pox boydayıq. Yəni, normaldır bizi görməməyim. Sadəcə maraqlıdır, burdan hara gedirik? Çox anormal oldu, oyun. Yəni, əvvəl normal oyun kimi başlayırdı. Nə vardım, ala? Nə vardım, ala? Burada tramplin var idi. Mən burada nə əyli işləm? Ala, bağ idi, yəqin ki. Ucu! Oğraş. Tak. Hop, elə buradan bura, buradan bura, buradan bura. Arada ilişib qalmasam yaxşıdır. Buradan bura. Niyə tullanmır buradan bura? Hə, tullandı, vəsə. Bir dənə bucaq altında saxlamaq lazım imiş. Bu nədir burada? Bu nəsə eləyə bilirəm burada? Yox. Bu nədir? Yox. Yaxşı, bir dənə bu yolla gedək görək hara bizə aparıb çıxarır bu yol. Çünki başqa yol görmürəm. Belə mənaca başqa yol yoxdur da onsuz da getməyə. Bu yolla gedirəm belə. Hı? Nə hı? Aha, nah, tökülmüşdü elə. A, yox, getdim, keçdim. Keçdim, ala, elə bildim qoymur keçməyə. İndi burdan yıxılsaq biz aşağı lap pox olacaq. Nədə? Bezdirdi bu da. Ay, belə, yox, ora keçid eləmək mən nah. Amma, bir dən paparatski mənə tulladı o evə. Mənim dən burdan tulladı o evə. Mənə elə gəlir, zontikdən zatdan var ya bura. A, bu nədir la? Bu nədir burada? Bunu yandırmaq olur. Məncə yandırmaq olur. A, zontik! Ta göstərir zontik işarəsi. Hə, zontik anı? Zontik yuxarıda deyir. Deməli, birinci zontiki götürməliyik, aydındır.
Ala bled. Gəl indi burada tullan bu əşyaların üstündə. Bu da sürüşür durmur ya şeyin üstündə. Ha, всё, keçdim. Так, aha, buraya kimi çıxdım. Burdan sonra Əzə qulağımda da çox pis mahnı oxuyur. Vız, elə bil belə milçək himnidir, nədir? Так. Məncə bunun üstünə çıxmalıyıq birinci. Yəni məntiqə görə birinci bunu aşağı salmaq lazımdır ki, o dəmirər qalxsın. Nə mala, başqa ideyam yoxdur. Haradan hara? Yox, burada 100% nəsə var. Bizim hələ görüb bilmədiyimiz nə... Oy da, şarik... Ay bülə, biz siz nə gördü... Burada görsünüz şariklər var, düz qonşunun üstünədir. Düz qonşunun təsarifatına baxır, fikir verin. Düz təsarifatından qoyacaq, bax şariklərlə. Yaxşı, okey, burası bu karıbqalar bura nə qoya bilər? Hara çıxım mən bu karıbqalarla? Bir də başqa bir məsələ var, bayaqdan dolanıram, fırlanıram. Bax, orada da karıbqalar var, bir dənə ora da baxaq. Yox, ora getmiş, orada düymə var idi. Mən bu külçətel var, fikir verirsiniz, bu tok gəlir, gedir, buradan belə və düz onun içinə. Onu yandırmaq lazımdır, ona amma basketbol topumuz anı bizim. Basketbol topumuz vardı, baba, yatan olur da. Gəlin basketbol topuyla onu yandıraq. Yandıraq. Bu nədə ala? Hə, o kolonkadır. Məncə basketbol topu bunu yandırmaq üçündür. Başqa bir mənası yox da. Yəni, çünki ora tullanmağın yuxarı tullanmağın heç bir yolu yoxdur. Tak, bunu belə atsam. Uy, bilə, çox uzaq oldu. Ala. Ala, topara getdi. Top boşalıb, görsünüz, çox qalxmır. Yaxşı, belə eləyək. Buna atış idi, amıq. Buna atış idi, ala. Utandın heç özündən. Amıq, niyə... Ədi, sən də bəsdədə topu bir dəqiqə təsərrüfatını atacam burdan. İyi hayi. Tak, gəlin biraz aşağıdan buraq. Şo. Uf. Biz məntiq yeyə bilət. Məncə indi bunu aşağı salmaq lazımdır. Yoxsa aktivləşir bu elə əlinə. Şo. Biz onu yandırdıqsa növbəti hədəf o düyməni vurmaqdır məncə. İndi yarım saat bundan belə tələşəcəm. Məncə maraqlı bölüm olacaq bu dəfə. Qonşunu təsərrüfatını toplarla atəşə tutacağıq. Bütün qısasımızı alacaq. Bu bir, ikinci biz bu hala necə düşmüşük? Yəni biz niyə belə balacalaşmışıq? Biz yuxu görürük yəqin ki. Tak, dəmirlər düşüb deyəsən, yoxsa mənə gəlir. Mən başa çamıram, bəlkə düyməni vurmadıq düz birinci dəfədən. Nə bilim, ola bilər də. Düymə başı bilmədim, aşağıdaydı, yuxarıdaydı. Burası bir də burax görək nə olur. Hə, çırt elədi nəsə. Şo, sən demə birinci dəfəni aktiv eləməmişik. Davay, at görün biz hara gedirik, uçuruq. Oy bilə, aya, hara uçduq, ala. Öldüm, niyə? Niyə öldüm, niyə? Mən niyə öldüm, ev apşı, düşdüm də normalin adam kimi. Düzdə normalin adam tosterin içindən uçmur, amma yenə də də. Həh, nə oldu? Dana gəl, davay. Ah, şo, əla. Bu nəyi aktiv eləyir? Hə, nə oldu? Hə, bu nədə ala? Hə, bu nədə indi?
Deyəsən tutdum temanı. Vso. Düz elədim görəsən. Düz elədim ya yox indi biləcəyik. Yuxarıya kimi qalxaq elə. Nəsə olsa burada aynadan da tullanmaq olur. Qəşək. Bursa tullanıb nə poxuyacam? O sual. Necə mahnı beynimə düşdü ya? Aha. Nədir bu indi? Turbin, top. Aha. Onu necəsə salmalıyam aşağı. Yaxşı, başa düşdüm. Ay əla. Nə oldu ala? Zontiklər. Zontiki tutamadım ala. Ah. Burada tema oydu ki zontiki tutmaq lazım idi havada və ölmürsən də. Yəni mən onu belə tutamadım. Halal olsun ey mənə. Ayda. Ay bilə, nə mənası söhbət idi ala, nə mənası idi ala bu. Tak, yaxşı, dayan, burayla gedək görək, zontiklə gedə bilirik o tərəfə. Alınmadı, nəysə, havayla uçmaq lazım imiş. Zontiklə qalxmaq lazımdır. Bu nədir bəs bu arada? Görəsə, mən vurub sala bilərəm orada, nəysə. Tak, belə eləyirik. Planımız odur ki, tullanırıq göyə, daha doğrusu tosterin içində. Keçən əfəki yerə düşürük. Baxırıq da vəziyyətə sonra. Aha. Tak. Tak. Yuxarı qalmaq, qalxmaqda məqsəd məna yoxdur onsuz da. Biz gedib orada topları sala bilərik ora və ya bax o tərəfə uça bilərik. Maraqlı sualdır. Uf, məncə birincini ona eləyək. Məncə birinci ora gedək, deyək niyyət. Çünki birinci qatarı ora salmışıq işə. Gedək görək orada nə var yəni, birdən qayıtmadıq. O şariklərdən sonra inanmıram qonşu nəsə bizə imkan verən nəsə eləyək. Ə canına azar bayaqdan durursan, bezmədin özün. Davay, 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 çatdıq tort. Yerəm tortunu. Şam. Şam götürməli elə, yanan şam. Hər ehtimal qarşı iki dənə götürək. Yücə bildim şam nə üçündür. Bildim, ətağa bildim. Bax, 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 orada fişəng var. Bax, bax, indi qonşun başına gör nə oyunu açıram. Bax, fişəng düz yanıb girəcək onun götünə. Ya gözünə. Gözünə girdi. Nə pis oldu. Gözü çıxdı. Cəhənnəmə çıxsın. Tak, indi... İndi gedirik onu şariklərlə ona hücum eləməyə. Gedirik ona şariklərlə hücum eləyək. Oralarını, buralarını dağıdaq. Və oy, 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 oy. Oralarını, buralarını dağıdaq. Sonra da oyunu bitirək. Tak. Haradadır o? Davay, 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 davay. Gör, lap yuxarıda nəsə var ki, yox. Məncə yoxdur lap yuxarıda nəsə. Burada 5 dənə şarik var. Ümid eləyirəm ki, 5 dəfə düşmək lazım deyə bura. Buna görə neçədən şarik salmaq lazımdır? Nə? Oho, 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 o nə idi ala? Düzmü saldım ala? Tökülmüşdü, düz saldım.
Mən string-in tasavvur edəmə, mən birinci dəfədə nə isə düz eləyərəm, yox təbii ki. Atacaq ya yox? Atmadı. Mənə nəsə elə gəlir ki, biz onun o evinə girməliyik, o belindəki də. Yəni, başqa məna görmürəm də bütün bu manipulyasiyalarda. Buna da ala o tərəfdə. Oh, diz çöktürdük qonşunu. O qabaqdakı nə damıq elə? Yox! Mənə zontik lazımdır. O nədir? Amma elə bir biskalatan reklamını çəksən. Nə olub hala? Elə topdur, dana bir dənə dəydi, dizini elə yapışmı sanki, amma. Biz uşaq vaxtı bilet yıxılırdıq. Dizimiz qanlı falan. Pox kimi, pox günündə. Heç nə olmamış kimi davam edirik, nə futbol oynamağıza da, yəni başqa uşaq vaxtında pox yirdiksə. Sən çüçüdən şarik deyən kimi, yarım saat oturub orada uğraş. Tak, mən orada nəsə görmüşəm, mən onu görməmiş, ora çatmamış şey eləmərəm. Qutaranmaram bu rahat yat, yatanmaram gecə. Gedək görək nədir oradakı. Birini də atsaq görəsən nə olar alnından, alnından dəyər. Gəlin birini də ataq. Özə şarjar yeniləndi, 5. Gəlin birini də ataq görək nə olur. At görək, nə olur. Oy bilə, nə oldu ala? Diz çövdüydü o qıraşı. Yaxş, tak o tərəfdə nədir o tərəfdəki? O tərəfdəkini də gəb görməliyəm. Çatacaq mı? Ay sənin anan. Nəysə, o, bilirsiniz nədir? O, şey, belə təsvirə görə şey oxşadı. Bu, ox atandı nədir ondandır. Məncə ox atandı bu. Daha ox atan əslində ehtiyacı yoxdur. Prosta bundan aşağı diz çökəsi deyil də bu oğraş onsu da. Yəni, gördüyüm qədər ilə. Biz bunun gözünü... Dənə, biz ara gedirik. Mən onun gözünü çıxartsam belə yenə də o ondan artıq diz çökəsi deyil də. Ona görə birbaşa onun evinə tullanmağa çalışaq. Lap yuxarıdan, hündürdən. Birini də at, birini də at. Mırta. Nə oldu ala? Atmır. Ay sən ağırdan kayf alırsan, o nə səslərdə çıxarsan, amıq? Aha, işləmir. Oxdu, nədir bu? Və böyük ehtimal bunu şamla yandırırıq. Hə, düz tapdım. Hə, nə oldu? Dəydi, heç nə olmadı. Al, sənə şam da atım. Tak, buradan çıxırıq. Razqonla, qoy görə, bu dəfən deyəsən çatırıq. Razqonla çatdıq, məncə çatdıq. Buna çatma, yəni bundan sonra çatmamaq mümkün deyil. Acdım ya, amıq sənə qulağa salsa. Yürəyəm yemək istədi, elə keyflə eləyirsən ki, elə bil yemək zad yiyirsən. Aç görmə qapını. Aha, mükəmməl, əla. Əla. Nədir bu? Uşaq, 2 dənə uşaq itib. Nədir, kim itib? Qonşu itirib 100%. Qonşunun uşaqlarıdır yoxsa nə? Ay bilə, robotlar da oradadır. Siz nəsə görə bilirsiniz? Mən heç nə görə bilmirəm. Niyə burada işıqlar yoxdur? İşıqlar niyə işləmir? Oh, tapdım ala. Qapı. Nə? Nə oldu ala? Tak, bu nədir? Sən kimsən amıq? Aa, bu bizik də.
O bizik. Bu bizik. Sen bu bizik. Demek ki bu komşuyla qohumluğumuz var. Ya ola bilmez. Ne oldu la? Ağaqaş ne oldu? Aa bala. Oy bile, boy bile. Aa ala gizden ala. Ha yok şey. Ha oğraş. Ay vav gözde ala. Aa gel görüm. Aa amıq. Aa amıq. Hara gittin aa? Bu tarafa geçtim. Bence bu tarafa kaçtı. Amıq. Oy bile bu ne de la? Bu ne de? Yine bura şıxlıdır ya. Baba ağa da. Ha ne oldu? Amma xara qaçsan. Mən böyüyürəm yoxsa mənə elə gəlir. Əgə pilləkənlə qalxıq görür yəqin pilləkənlə buralarda bir yerdə. Aradı amıq bura. Aradı bura. Bıla, mən nə boyda olmuşam ki belə ağır-ağır. Gəldin oğraş. Sən niyə qarşısan ama? Oy bilə, nə boyda oldum ola? Ha, amıq hara qaçsan amıq? Agədə. Oğraşa bax. Oğraşa bax ama xara qaçsan ha. Ne oldu ala? Ne boyda oldum ala? Day başım fırlandı. Ne boyda oldum ala? Evden yek oldum he. Balaca oğur eşanı bəs. Ha ne oldu ala? Ne baş verdi? Aha. Aha. Superliminal oxşadı bu da. Ev orada, qapı orada. Anlamadım heç nə. Qonşu hanı? Qonşu ilə nə əlaqə? Ne oldu ala? Ne oldu sana qonşu? Ay küsmə! Ay! Ay küsmə! Amıq! Bu ne dala? Sən nəsən amıq? Qonşu ilə işin olmasın amıq. Qonşunu ancaq başına mən oynata bilərəm. O tərəfə keçəmirəm. Aha bu tərəfdə qapı var. Çıxır. Exit. Bəs qapı açılmır. Qapı var bu tərəfdə. Aha bu tərəfdə də qonşu var. Heç nə anlamadım. Heç nə. Ama gedək görək qapı nə yapar, hara aparır. Heç nə başa düşmədim. Maraqlıdır. Nəsə yaxşı bitmədi son. Çünki arxa fonda da belə qəmli musiqidir. Çıxır. Aha, nə oldu indi?
Aha, yuxudan oyandıq. Və bizim köhnə evimiz. Amma biz biz axı bura gəldik. Yatdıq, sonra oyandıq ki, yekə ev var. Hamısı yuxudaymış bunların. Burnunun uzunluğuna bax. Hey. Aha. Yəni ciddi sən bu xarabalıqda yaşamaq fikrin var da sənin. Amma mən dəqiq bilmirəm nə deyim də bu xiyara. Vso? Al elə bu. Blə, heç nə başa düşməmişəm. Bax, heç nə. Bu nədir? Nə? Nə baş verdi? Hamısı da ruslarda oynayan Dynamic Pixels. Nə baş verdi? Qonşunun bura nə dəxlisi? Qonşu hanı? Mən bilirsiniz nə başa düşdüm? Yəni başa düşdüm ki bizim baş qəhrəman qonşudan qorxurdu. Hə, o uşaqlığı da oydu ki, qonşudan qorxurdu. Biz onu özümüz onu qoruduq. Əvə gördünüz də o yekə belə qorxunun qabağında. Yəqin ki o bizim qorxuydu. Qorxunun qabağında dura-dura qoruduq özümüzü. Vso. Və axırda qonşunun otaqda qalmağı oydu ki, qonşudan yəni qorxumuzu bağladıq. Yəni day qorxmuruq qonşudan. Belə başa düşdüm mən yəni. Mən bir dənə bunu başa düşdüm ki, burada qonşu götdü, biz ondan qorxuruq. Yuxular görür uşaq vaxtda nəsə kimisə uşaqları itmişdi nəsə nə biz uşaq beyni ilə nəsə beynimizi özümüzdən fırlatmışıq falan. İndi qonşu yoxdur, evi yoxdur, biz isə köhnə evimizə qayıtdıq. Niyə qayıtdıq bilmirəm. Hansı məqsədindən bilmirəm. Qorxumuz qonşu qorxusu idi, onu da dəf elədik. Və salam, oyun bundan ibarət idi. Yəni nə deyim başqa? İzlədiyiniz üçün təşəkkürlər. Oyundan heç nə başa düşmədim. Başa düşdüyüm bu qədər idi. Oyun haqqında rəylərinizi yazın. Oyun haqqında ətraflı məlumat bilirsinizsə, mənə izah edin. Çox-çox böyük məmnuniyyətlə qulaq asaram ki, bu necə baş verdi? Nə əlaqə oldu yəni? Ümumiyyətlə, süjet xəttinə mənə qısa şəkildə izah edə bilərsinizsə, çox əla olar. Ürək ataram, orada pinləyərəm, videonun altında qalsın. Mən isə Trigint Aseptim. Salam qonşi idi, daha doğrusu day sağ ol qonşi, davay sağ ol qonşi. Növbəti videolarda görüşəndə də özünüzə yaxşı baxın.